Bakı-Şamaxı yolunun 106-107-ci kilometrliklərində sürüşmə prosesi hələ də aktiv fazadadır. Ərazidə təhlükəli vəziyyət davam edir. Belə ki, tonlarla torpaq qatı sürüşərək avtomobillərin intensiv hərəkət etdiyi yola tökülür. Son bir həftədə ərazidə torpaq sürüşməsi və uçqunlar səngimir. Ərazinin sürüşməyə meyilli olması təkrar uçqunların baş verməsi ilə nəticələnir. Bu səbəbdən Azəryol Açıq Səhmdar Cəmiyyəti tərəfindən növbəti işçi qüvvəsi ayrılıb və sürüşmə zonası diqqətə saxlanılır. Yollarda avtomobillərin hərəkətində məhdudiyyətlərin yaranmaması üçün davamlı olaraq ərazi təmizlənir. Bakı-Şamaxı yolunun 106-cı kilometrliyindəki sürüşmə baş verən ərazi qədim sürüşmə sahəsidir və son günlər yağan yağışların nəticəsində sürüşmənin baş verəcəyi gözlənilən idi. Bu sürüşmə sahəsi həmçinin təhlükəli sürüşmə sahələrinin topoqrafik əsaslar üzərində hazırlanmış xəritələr toplusuna da daxil edilib. Çalışırıq ki, gecə gündüz bütün texnikalarımızı bura cəmləşdirmişik və yolun bağlanmaması üçün əlimizdən gələni edirik. Deməli, fəhərlərimiz, texnikalarımız hamısı çalışırlar burada.